Deməli, bu dərsimizdə də biz tapşırıq, əsasən tapşırıq işləmə. Ümumiyyətlə, bundan sonra demək olar ki, dərslərimizin bir çoxu praktik dərslərə üstünlük verəcək dərslərimizdə. Nəzəri dərsdən çox, təbii ki, nəzəri dərslərimiz də olacaq. Ev tapşırıqları ilə bərabər praktik dərslərimizdə işləyəcək. Deməli, bu dərsimizdə bir dənə sadə bir alış-veriş vitrinini işləməyə çalışacağıq. Düzeltmek istediğimiz sayfa belə bir sayfadır. Sağ tarafta demeli bu formada menü var. Daha doğrusu produktlar var. Produktların şekli var. Produktların adı, kıymeti ve produktların keyfiyetini gösteren ulduzlar. Ve sol tarafta da bir tane tab menü var. Bu tab menü nedir? Üzerine sağ tarafta adeten küçük bir hisse kalır. Onun üzerine geldi işte açılır. Soldan sağa doğru bir menü açılır. Sonra üzerinden düştü işte hemen menü bağlanır. Bir növ etmeli olduğumuz şey tab menüların hazırlanmasıdır bu dersimizde. Esas maksadımız tab menülerin hazırlanması. Ve bir de tab menülardan da əlavə keçdiyimiz bu dizaynı da düzeltmektir. Bizim için renkler falan önemli değil. Esas olan HTML modelidir. Çünkü renkleri zaten biz düzelte bilirik. Aydın mı? Sual aydın oldu mu? Düzeltme istediğimiz mesela aydın oldu mu? Evet. İndi ekranı paylaş. Başlayaq işlemeye. Deməli bu tipli meseleni həll etmək için ilk olarak ne edirik? Paylaş meseleni. Ekranı paylaş. Sen Vermem. ekranda dizabilirsen mi? Düzelttiğimiz proyektin ekranda şeklini dizabilirsen mi? Necə? Hansı Evet. formada elementler olacak? Hansı elementler neyin içerisine yerleştirilecek? Annotasiyalar bölmesi veya da Paint'te dizabilirsen. Birinci model olarak dizabilirsen mi? Paint'te veya da herhangi bir yerde. Buyur. Buyur. Sesim gelir mi? Alo. Mən səsi bağlamışam. Mən səsi bağlamışam. Tamam. Deməli, burada şeyden qabaq belə bir sarı bir hissi olmalıdır. Bura Yani. elə bil ki, oxu üstünə gətirəndə şey dəqiqə bunun rəngini Fərq düzəldim. eləmir. Rəngin rəng önəmli deyil. Oxu düzəldəndə təxminən bir belə böyüməlidir. Qırmızının həddinə kimi, bura kimi. Aha. Sonra ne olacak? Sonra burada şekiller olmalıdır. Maşınların tutaq ki, Aha. maşın mı, her hansı məhsul mu, belə Aha. şekilleri. Həm də ki, şekil olmalıdır. Görünməyən hissəsi bunun altında bu gələn siyirmə deyim mi, nə deyim mi? Tab Gəlib menüde burada olmalıdır. şekil, Tab menüde. tab menü da gəlib şekilin üstüne çıkmalıdır. Aha, Yani bu heç bir belə. də O şəkil değişiklik əslində olmamalıdır. bir şey deyim de. O şəkil deməklə əslində orada yanlış elədin. Gə indi bir daha mən cızım. Tam bak. Bak yadında saxla. Bu kimi bölmələrdə ümumiyyətlə bu kimi dizaynlarda biz divlərin içərisində divlər və yaxud da digər div xüsusiyyətləri daşıyan teqlərin içində müəyyən teqlər qoymamız lazımdır. Bak. Burada arxada ən birinci olaraq, bak burada tab menüünü qoyacağımız hissə bir ədəd, deməli nədir? Navigatordur. Navigatorun içərisində bir ədəd UL qoyuruq. UL-in içərisində də listlərimizi yerləşdiririk. Aydındır mı? Bak bunlar li-lərdir. Aydındır. Tamam. Bəli. Sonra rəngi dəyişərək başqa bir rəngdən gedək. Deməli arxada bir dənə, bu rəng qırmızı rəng görsənir. Böyük bir section bar Bəli. olacaq. Gel sen rengi değişe, başka bir renk koyaq. Burada hansı renk? Yaşıl renkten ele gidelim. Burada bir tane section bar olacaq. Aydın mı? Görsen yaşıl renk görürsen, Bəli. bu section barın içerisinde box adlı div olacaq. Veyahut da item adlı div olacaq. Item adlı divin içerisinde bir adet image olacaq. Bir adet h3 veyahut da her hansı bir başlık faylı. Bir adet p. Aşağıda bir ədəd div ve divin içerisinde de 4 tane, 5 tane ne kadar ise şekil. Aydın mı? Başa düştün. Bu Evet. element bu cür modelleştirilir. Deməli ne? Sol tarafta navigator. Navigatorun aşağısında bir ədəd section, içerisinde bir ədəd UL. UL'in içerisinde listler. Sağ tarafta, yani aşağıda bir ədəd section içerisinde itemlar, itemların içerisinde imageler, başlıklar, p'ler ve şekiller. Aydın oldu mu?
Digər məsələlər Bəli. düzgün modelləşdirdikdən sonra digər məsələləri sonra həll eləyə bilərik. Bunun üçün keçirik indi koda. Buyur keç koda, HTML5 koduna. Ekranı paylaş, keç koda. Aha. Ekranı böl iki yerə. İlk olaraq ekranı iki yerə bölməmişdən bax. Birinci başlayaq. Tab menyunu bağla sol tərəfdə. Sol tərəfdə olan tab əla və live serveri işə salırıq. Bunu da qoyuruq sağ tərəfə. Düzdür mü? İşə düşsün. Yerləşdirdik sağ tərəfə. Başlayırıq. Body-nin içərisinə giririk. Body-nin içərisində ilk olaraq bir dənə nə açırıq? Navigator. Düzdür mü? Buyur aç. Navigator. Əla. Comment yazmağın əla. Yavaş yavaş sənə clean code kitabını göndərəcəm. Clean code kitabını oxuyarsan. Oldu mu? O səliqəli kod yazmağı sənə göstərəcək. Tamam mı? Sonra navigatordan sonra açırıq section. Sectionlar, bəli. Və yaxud ona deyə bilərsən məhsulların olduğu hissə. Sonra açırsan section tagini. Düzdür mü? Section tagini açdıqdan sonra gəlirsən birinci navigatorun içərisini düzəldirsən. Get navigatorun içərisinə bir ədəd UL açırsan navigatorun içərisində. UL. UL 2 dənə UL-in içərisinə 2 dənə li, bəli. Li. Və li-lərin içərisinə birinə ana səhifə, birinə profil yazırsan. Necə kopyalayırdıq aşağıya? Alt shift aşağı. Shift alt aşağı, bəli. Li. Aha. Ana səhifə. Və bir də nə yazırıq? Profil. Profil. Və bir dənə dissən yaz. Ehtiyac yoxdur. Bir dənə deyə ehtiyac yoxdur. Lazım olanda zaten artıracaqsan. Okey mi? Sonra nə edirdik? Navigatorlar listlərimiz burada. Keçirsən section-ın içərisinə buyur. Section-ın içərisində məhsulların olduğu hissəni, yəni bir ədəd div yazırsan, adına item deyirsən. Hər hansı bir şey də deyə bilərsən, nə bu arada? Klasına item deyirsən. Niyə item deyirik? Yəni itemları qoyduq da bunun içərisində, düzdür mü? Sonra klasın içərisində məhsulun imagin qoyursan, buyur yerləşdir məhsulun imagi, klasın içərisində şəkili, məhsulun şəkili, düzdür mü? Bəli. Həmən o maşınlar var idi, o, buyur. Bir dənə slash. Okey, sonra nə qoyursan? Aşağıda məhsulun adı. Hansı tegin içində qoyacaqsan məhsulun adını? Məhsulun adını adlar xeyr. Adlar haşla. Haşla qoy. Hansı haşla? Məsələn, mən olsam H3-dən istəyirəm. H3. H3-dən. Hadi, Mercedes-Benz misal. Hə, şerifti böyük eləmişim. Ehtiyac yoxdur, düzəldəcək o şerifini. Okey, sonra aşağıda nə olur? Aşağıda da qiymət olur, düzdür mü? Qiymət. Buna da yenə H3. P, qiymətlər P-nin içində verilir. Qiymətlər P-nin içində verilir. Və P-nin içində iki dənə qiymət var. Birinin üstündən xətt çəkilib. Qiymət yazılmır. Oraya yazılır. Məsələn, 200 AZN yox, məsəl üçün 150 AZN. Bildin mi? Elə bir 200 AZN yazırsan, üstündən xətt çəkirsən, 150 AZN yazırsan. Yəni, P-dən sonra enter vurursan, xeyr, enter vur P-dən sonra. Düş içəriyə. Enter, düş içəriyə. İndi bir dənə üstündən xətt çəkilmiş yazı qoy. Hansı teqlə qoyursan? Üstündən xətt çəkilmiş. S tegi ilə, S. Yadından çıxıb teqlər. S tegi. S tegi ilə. Nə qədər? Baxcı, 2000. 2000 AZN. Olsun 20000 AZN. Yaz, AZN-in də yaz. Sonra aşağıda bir dənə də B teginin içərisində, yəni bolt teginin içərisində əsl qiyməti yaz. Olsun 15000. 15000, nə? Okey. Tamam. Və bir dənə də P-nin aşağısında nə var?
P'nin aşağısında ne var? Ulduzlar var mı? Ulduzlar var. Ona göre bir tane istesen P'nin içerisinde yok. P'den bir tek aşağıda bu yazılardı. İndi T'den bir tek aşağıda bir tane div istesen açarsan adına denen mesela için star divi ya Star hiç ile ha. aha ben hiç ihtiyacı yoktu klaslara istesen. İstesen hiç klasa ihtiyacı yoktu. Diğer iki item'ın içerisindeki div diğer iş buna da. Olmaz. Olar. Ona göre hiç ona ihtiyacı yoktu. Yani aha yerleştir. 3 tane şekil veya da 5 tane image yerleştir oraya. Image vurulsun 5. Yok, ulduz ne tarz koymuram. Ulduzu şəkildən Ulduz qoyacaqsan da. yükleyeyim yoksa? Təbii ki de ya yükləməlisən ya ayrı bir şey qoymalısan. Star icon yaz, mən də rekordu saxlayayım. Tamam. İndi edəcəyimiz iş nədir? Edəcəyimiz iş bundan ibarətdir ki, həmən o yüklədiyin star şəklini gətirib qoymalısan bura. Qoy. Neçə dənə? 5 dənə. Star MC. Bunun axırına bir 5x yazım yoksa? Gecikmisən da. Shift alt aşağı. 5 dənə oldu. Okey. İndi keçək indi başlayaq CSS-ə. Ekranı böl iki yerə. Ha, burada şey ekranı. Aysa biraz da böyük də. Silin, bunu silin. Böyle bunu burada böyle sonra kaydar. Tamam. İlk olarak neyi yazırdın? Mersin Margin padding. Overflow demişəm sənə. Artanda ne olur? Azalanda ne olur? padding. Yok. Yok demişsiniz. Demişəm. Demişsiniz yok yok demiş. Demişəm. Yaz ora overflow hidden. Daşanı hissəni gizlət. Hələ ki overflow hidden yaz ve onu da al komentə. Bu da kiçiltmənin bir hissəsidir. Al komentə. Yok bura yazılmanı dememsiz. Al Onu indi başka deyirəm yerde də. İndi istifadə deyirəm də. edemezsiniz. Tamam. Al komenti. Onu demeye ihtiyacı yoktu ki o məntiqi olarak harda işlədilir. İstədin istifadə edirsən. Tamam mı? İndi başla Tamam. indi bunu seçməyə. Buyur. Necə olurdu birinci? Başlanıcı olarak hardan başlayırdın? Birinci navigatordan başlayalım. Body'den. Ha. Body. Tabii ki. Birinci body. Bunun için de body'ni seçirik. Sonra bunu da açtık. Bu gitti. Sonra. Sonra navigatörü. Hı. Sonra navı Sonra ne seçilir. seçeceğiz? Sonra navigatör Yaz test tez işte. Aşağıya neyse kopyalayırlar. İhtiyacı yoktu. Nav URL. UL ihtiyacı Bence bunu yoktu onu ha yazmama. bildim ha. Ne yazırsan. Nav Aha, sonra URL. Lini de ayrı yazdım. tabii ki ihtiyacı olmayacak sileceksin. Sonra ne? Bundan kurtarda section başlıyor. Aha. Section. Sonra ne? Sonra section'ın içinde item'dı. Itemlara ayrıca yazırsan. Nokta item. Section içindeki item demeye ihtiyacı yok. Değil item yazsan kifayet. Tamam. Nokta item. Sonra item içinde image var. Sonra h3 Tabii var. Sonra ki. p var. Buyurun. Bu biraz uzundu. Ve sonra ha, ne içindeydi bu? Ha, item içindeydi. Item içinde image. Sonra image'den kurtardık. Sonra bir de item'in içinde H3 Aha. H3 sonra item içinde P P'lerin içinde ayrı ayrı yazım Tabii yoksa ki belli. Biliyordun onlara renk vermeli oldun. Nece olacak? item Hı. P
Sıra zilə kopyala aşağı. Bəli. P-nin içərisindəki İçərisindəki S. nə? Aha, sonra nə edirsən? Bir də kopyalayırsan aşağı. S-i de sırf edirəm B. Bir də nə yazırsan? Hala aşağıki divin içinde de var. Nə olur? Onda yazırıq itemin içindeki div, içindeki image. Bəli, bəli. Yaz. Item içindeki div, bunda içindeki image. Hı. Böyle sıfır. Divi yazmadın hiç. Div burada. Divi taşı Ha, yazdı. divi Ben ayrı. bunu Ha. desem dive background color ver. Neyi yazıyorsun? Niye seçirsen ki elə at aşağı silersen de bilin. Tamam. Okey. Bağlı indi gedə indi düzeltmeye. Yaddaşa ver. Ekranı böyle iki yere. Sağ tarafta menyun kalsın. Sol tarafta diğer element. CSS'i da bir tarafta saxla. CSS'e ihtiyacı yok. Ancaq CSS ile işleyecek de indi düz değil mi? Tamam. İndi gelirsen ilk olarak hardan başlamalısın? Ha? Body'den düz değil mi? Hadiye renk Maş vermeliyiz. renglersen bir şey diyeyim. Şekiller el ve ayağa dolaşmasını istemirsen şekillere 30 piksel 30 piksel ver. Width ve height'ın her iki şekilde de 30 piksel ver. Eynisini yuxarıdakı şəkillərə də ver. Elə səliqəlidir Eynisini yuxarıdakı şəkillərə də ver ki, o da sənin əli və ayağı dolaşmasında. Neçənci sətirdədir o? belə. Ha, bu buradakı neçədir? 3-də. İlk olaraq 30 piksel, 30 piksel ver. Birinci düz səliqəli sonra. Oldu mu? Altındakı. Buna hardasa verərik. 30-30 ver elə. Axırda 30'un 70'e dəyişəcək. Yox, 30 ver verəm. elə. 30'un 30'a ver, axırda dəyişəcək. Birinci modeli quraq, sonra axırda dəyişəcək onu. Başa düşdün mü? Həmişə birinci width ver, sonra hündürlüyü ver ki biləsən də nə hardadır, tamam mı? Görürsən bir dəfə hündürlüyü birinci yazsan, bir dəfə digərin, yəni bu yaxşı bir hal deyil. Okey mi? İndi başlayaq. Get body-ya birinci nə verməlisən? Hündürlüyü, uzunluq, background. Sırazı, düzdür mü? Ver. Hündürlüyü nə qədər olsun? Width nə qədər olsun? Heyti birinci verməliyik 100 VH Ver. VH Uzunluğu ne kadar sonra olur? bit olmalıdır 100%. Bir tane de background ver. Her hansı bir background ver. İstediğin bir rengi ver. Fark edemez. Tamam mı? Bu senin neyin? Body. Düzdü mü? İndi body neyin emelsen? Body'ni bölmelisin iki yere. Düzdü mü? Birincisi sol taraftaki tab menu, düzdü mü? Buradaki tab menu, düzdü. Yani Tamam. navigatör. Buyur navigatörü ver. Uzunluq ver, hündürlüğü ver. Evet, deməli navigatora uzunluğu verdik. Cəb 100 eləyək. faiz. Navigatordan qabaq, mənim sənə tövsiyem Tamam. nədir? Navigatordan qabaq, navigatora display hidden ver, gizlənsin. Diğerlerini düzeltelim, sonra keçek navigatoru düzeltmeye. Oldu mu? Olar? Nətər başım. Belə bir bunu Navigatoru yazım gizlət, display. elə bir yoxdur navigator. Display none ver. Gizlədəndə necə? Display none olmur. Display number. Ver. Display none ver. Navigatoru axırda düzeltirik. Gə birinci itemi düzeltelim, sonra navigatoru axırda düzeltirik. Tamam. Belə. Navigator gizlədildi. Düzdür mü? Doğrudur. Tamam. İndi keç, indi item'ı düzelt. Section'dan başla. Section neyin neçen neçi olur? Hansı deception? Section arxadakıdır da. Umumi itemların içerisinde olduğu. Baba Aha. buradaki umumidir. Neçen neçi olur? Öyle bir şey body ile yazmıyordu. Tabii ki de. Yani 100%'ın section ne kadar olur? 100 VH'ın Hı. VH'ın
100% Mən var. olsam bunu VH-la vermərəm. Widths'i 100% verərəm, amma hündürlüyü 100% vermərəm. Mən olsam heç Widths'i də 100% vermərəm. Ged ona birinci background color ver deyəcəm. Deməli bir hündürlüyün bunun avtomatik verərəm. Mən olsam nə edərəm? Hündürlüyü avtomatik verərəm. 95% da uzunluğun verərəm. Uzunluğunu da 95% verərəm. Və 96 eləyim, hər tərəfdən 2 düşsün. Soldan on margin left auto, margin right auto verəndə o sıxılacaq da nə ehtiyac var? Onun o xırda hesablardan özünü niyə yorursan? 95% verdin. Yaddaşa ver görək tutdu mu? İndi bunu mərkəzə çəkmək lazımdır. Düzdür mü? Buyur çək mərkəzə. Margin left auto, margin right auto. Soldan və sağdan mərkəzləmək lazımdır. Margin left right auto control. Daşa ver görək. Düşdü mü düz mərkəzə? Bəli. Düşdü. Doğrudur mu? Tamam. İndi nə etməyimiz lazımdır? İndi keçirsən bunun içərisindəki itemları düzəltməyə. Buyur düzəldi itemları. İlk olaraq item'a bir ölçü verirsən. Neçən neçə olsun? 100'ün 100'ə. 100'ün 100'ə az olacaq. Məncə o 200'ün 300'ədir. Mən elə düşünürəm. Yəni 2'nin 3'ədir. Ha, maşın biraz eninədir. Hündürlüyü 200. Hündürlüyü 300. Uzunluq 200. Bayağı yadında saxla. Üfüqü, birinci üfüqü xətt deyilir. Yəni 200'ün 300'ə deyəndə bu nəzərdə tutulur. 200'ün 300'ə. Ona görə deyirəm, birinci widths-i yaz ki, yəni 2x, 2'nin 3'ə deyəndə bu nəzərdə tutulur. Hündürlüyü 2'dir, uzunluğu 2'dir, hündürlüyü 3'dür. Aydındım, ona görə deyirəm, bunların həmişə yerlərin dəyişiyi yaz. Okey? Birinci widths yazılır həmişə. Neçə? Widths-dən görüm, yeni 200. Təbii ki. Uzunluq? 3. Tamam, background color ver, görək nə düzəldir, nə tutur. Tamam, indi nə edirik? Keçirik bunun içərisindəki şəkil, niyə sildin? Fərq eləməz, bizim üçün fərq eləməz. Onda o 200 görürsən, 200 özü ver, 300 çox oldu, 250 elə, 300 çox olub, görürsən, onu 250 elə. Tamam. Bu oldu sənin divin, düzdür mü? Bu arada bak, item çox yapışıb yuxarıya. Deməli, nə etmək lazımdır? Item'ı biraz aşağı sürüşdürmək lazım. Nəyə padding top verəcəksin? Item'a da. Item'a padding top vermək yerinə, mən sənə tövsiyəm nədir? Get section'ı biraz aşağıya itələ. Ki, bütün item'lar itələnsin. Başa düşdün mü? Nəyi sildin? Margin right sildin. Diqqətli ol. Margin top ver ona. Margin top ver. Da niyə padding top verirsən? Düzəltdin mi? İndi düşündü aşağıya. Düşündü aşağıya. Nə edirsən? Item içərisindəki imecə ölçü ver. Buyur ver. Neçə olsun item içərisindəki imecə? Bu için yerin dəyiş. Bu həmişə widths-i birinci yaz. Bu nətər götürüb aşağı ata bilərəm? Ctrl Alt. Deməli belə elə. Ctrl Alt aşağı. Vur elə. Yox. Ctrl Alt aşağı yox. Sən Shift Alt aşağını vurdun. Alt aşağı düyməsini vur. Altı bas sağa aşağı. Altı bas. Yox. Onu sil. Sil onu. Yox. Başqa iş yox. Ctrl Z elə. Bayın da... Tut indi onu, alt aşağı düyməsini vur, alt düyməsini vur, seçməyə ehtiyac yoxdur. Dur o sətirdə, seçməyə ehtiyac yoxdur orada, bildin mi? Digərlərində dəyişdir. Digərlərində dəyişdir. Bu standartları gözlə həmişə ki, sonradan rahat-rahat dəyiş, belə deyək də, əməliyyatlar apara biləsən, tamam mı? Düş aşağı. Hazır.
İndi ne? Şəkili düzəlt. Şəkilə uzunluq, hündürlüyü ver. Buyur. Deməli, şəkilə verək, enin 200 verək, amma hündürlük elə 200-ün 200 edir. Cəmən mən olsam nə edərəm? Verərəm ora 98%. Width-i verərəm 98%. Get ver elə. Ya da 96%. 96%. Okey, gör necə qalır. İndi bir də hündürlüyündə auto verərəm. Ya da hündürlüyə də verərəm ki, nəsə bir 150 falan bir şey verərəm. Okey. Düşdüm ara. Bunu ortaya koyaq. Ona ortaya elə qoymursan axı. Ona ortaya qoymaq yerinə bir dənə diqqətli ol. Bax, səhv fikirləşirsən. Yanlış fikirləşirsən. Niyəsin indi deyim sənə. Bax. Buradakı bütün elementler ortaya gəlməlidir, düzdür mü? Və hamısı da inline tipliyidir, doğrudur. Buna margin left auto, margin right auto yazmaq əvəzinə item-a bir dənə text align center yazsan nə olar? Nə oldu? Yəni bu anda bu şəkil tekstin içində gedir ki. Tekstin içində deyil, inline tipli teglərin hamısını sürüşdürdü. Başa düşdün mü? Şəkil söhbəti deyil. Text Align Center yazmaq bütün inline tipli mətnlə elementləri sürüşdürmək deməkdir. Aydındır? Başa düşdün? Tamam. Bəli, buna şəkil yuxarıdan aşağı edeyim. Margin top 2% verim. 2%-lə uje bitdi. Faizlə yox, 5 piksel. Hə, yox, bunu bilsin deyə qıraqları da 2%. Qıraqlarına da 2%-dandır. İndi mən sənə bir sual verim. Gör elə o verdiğin 2% ile o verdiğin 2% eynidir mi? Ba, top verende, top verende hündürlüğü referans alır. Width verende o buranı referans alır. O heç vaxt onu tutuzdura bilməzsən sən. Tamam mı? Aha, başa, 27 kvadrat ona göre. Aha, kvadrat deyil ya, məsələ ona oradadır. Tamam, indi ged item içərisində H3-sə nəsə eləyəcəksənsə ged itemin içərisində 5 piksel ver. 1 pikseldən heç vaxt oynama. Narahat olma. Yani ondan bir piksel, belə deyək də, o dediğim bir piksellərlə oynayan şəxslər, o sırf dizaynerlərin işidir. Tamam mı? Sən onunla oynama çox da. Okey? İndi neyini? Hətta mən olsam neyini yərəm? Gədim, mən olsam şəkili kvadrat qoyaram. Şəkili kvadrat qoymaq üçün də bura 150-in 150-yə yazaram. Heç 96% vermərəm. Şəkilə 96% vermərəm. Bura 150-in 150-yə yazaram ki, şəkil kvadrat düşsün. Və istifadəçidən də birbaşa tələb eləyərəm ki, ora kvadrat şəkili yüklə. Aydınlı mı? Aynen. Tamam. İndi neyini yəy? H3-ə nəsə verəcəksən? H3-ə rəngi də onda nə, rəngi də normalda. Gəl, mən olsam neyini yəyərəm? H3 və P-nin yazı stilini dəyişərəm. Yəni, Text Align, yox, daha doğrusu Font Size, Font Family. Ben bu 2000'i kırmızı eləyərəm. Ged elə, ged elə. Bu kimi sadə şeylərlə oyna, keçə əsas dizaynı, əsas o tab menyumuza. Bəndirəm, bu hansıydı? Birinci H3-dən, yox, bax, H3-dən düş aşağı, tələsmə, hələ bitməyib, sən narahat olma, hələ bitməyib. H3-də Font Family ver. Font Family. Font family ciddi font olduğuna görə Arial olsun. Mən istə deyərəm Arial yaz ora. Yaz da Arial yaz gələcək. A, o daha birinci. Tamam. Sonra nə edərəm? Font size ilə istəsən oynayarsan, istəsən oynamazsan. Font size elə 16. Həmişə 16 olur normalda. Font size 16, 14, 18. Bax, yazıların tipləri budur. 16, 14, 18. Bildin mi? Piksel. Tamam. Sonra ne inerim? Font weight veririm. Font ne? Font weight. Weight. Bunu da haradasa 600 falan koyarım. 100'den 900'e 600. Color ver. Aynen, normaldir bu. Her hansı bir renk ver. Valla olsun ne bu? Bulu da yox. Bulu o. Nə birin ver, fərq eləməz. Rəng, məsələ burada rəngdə deyil. Məsələ bilsən nədədir? Elementi düzətməkdədir. İndi get P-lərin X. Bax,
Hər ikisinin, yəni mənim demək istədiyim nədir? Bax, hər ikisinin xüsusiyyətləri, yəni font family'sin, font size'in və font weight'in dəyişmək istəyirsən. Hansını dəyişəcəksən? Yəni, həm 20.000'in, həm də ki 1500'in, font family'sin, font weight və font size'in dəyişməlisin. Peyni dəyişmək, ümumiyyətlə peyni dəyişmək. Bəli, get ver. Elə arayar eləyəm bunu da. O sənin işdir. Belə size elə dursun normaldır. Font weight də normaldır, rəngim bəlkə dəyişir. Yox, rəng ayrı dəyişərəm. Font size 14 elə, xeyr, font size 14 elə. Size 14. Font weight-i apar 5 elə. Pixel. Elə misal üçün. Tamam, indi ged indi hara? Koloru da indi mən olsam nə edərəm? Birinə yaşıl rəng verərəm, birinə qırmızı rəng. Ucə burada nə edəcəksən? 15 minə yaşıl. Bəli. Yəni body-yə yaşıl rəng. Bunu green. Elə bir P-yə də verək, S-yə də verək, üstəşə də qırmızı hər işinə. Tamam, əla. İndi nə edirik? İndi bax, mən sənə bir dənə bir şey deyim. Deməli, bunlara bir də, əsgər. Gə 96% verib sənə ora. Görürsən, hə, şəkilə. Şəkilə gə 96% eləmə. Şəkilə elə 180. 180 piksel. Piksel təbii ki. Ha. Gör yine gör necə qaldı. 180 piksel. Gör necə qaldı. Məncə belə 190. Daha yaxşı. Ha. 10 10 da 10 elə. Yuxarıdan da 10 piksel ver getsin. Bu arada ulduzlar okeydir sənin üçün. Ölçüləri normaldır ulduzların. Normal. Əla. İndi get neynə. Mən sənə gəb elə bir şey deyim. Bu elementimizə biraz border ver. Item-a biraz border ver. Yandan biraz yuvarlaq olsunlar. Necə eləyəcəksən? Border. Nə? Radius. Bəli. Border radius. 8% verəm. Ver. Border radius mən olsam 5 piksel verərəm. Border radius. Radius. 10 piksel. Deməli. 10 piksel. Beş necə qalır? Okey, normal. Əla. Şəkilə də verməyəm. Şəkilə heç ehtiyac yoxdur. İstəsən verərsən, istəsən yox. O sənin işdir. Onu mən heç nə demirəm. Tamam mı? İndi nə? Elə o birisinə də verək, yoxsa qırmızıya da? Qırmızı ilə işin yoxdur. Qırmızı qoy alsın. Birazdan zaten o qırmızını götürəcək. İndi get. Bu itemların, gəb elə elə, itemın üzərinə gələndə arxa fonun rənginin dəyişməsini təmin elə. Necə eləyəcəksin? Ha, və bir də, və bir də, bəli. Və bir də kursorda pointer olmalıdır. Üstünə klik eləyəndə axı başqa səhifəyə atmalıdır bu bizim, düzdür mü? Buyur. Necə eləyəcəksin? Nəyin rəngin dəyişimdədir? Itemında, təbii ki, itemların. Yəni, oradakı 2 dənə, 3 dənə, hansı maşının üstünə gəldiyimi mən bilməliyəm də. Onda deməli, bu aqla rəngin eləyək, biraz təşkil eləyək deyək. Deməli, item boşu nöqtə hover. Bəli. Item boşu nöqtə. Hover. Hover. Belə. İlk olaraq nə edəksən? Məncə color verim. Nəyin color? Olsun. Background color dəyişməli deyil idin sən? Aha, background color. Bulu qoy geçsin. Problem deyil. Bulu qoy geçsin. Yaşıl qoysan rəng görülməyəcək axı. Hə, tamam. Adətən bulunun açıq rəngi verilir. Yanında saxla. Gedəl üzərinə. Dəyişir mi? Tez gedir. Ha. Necə düzəldə bilərsən, o yavaş-yavaş dəyişməsi üçün necə eləyə bilərsən? Ha, deməli, transparency verir.
Delay vaxtıydı. Duration yoxsa delaydı. Transition delay gözləməsidir, düzdür mü? Gözləmə. Bunu Ya heç belə bunu tək götürəndə sətrə də lazım verə deyil. bilərsən. Bu arada keçən səfər onu göstərdim, 0.5. ehtiyac yoxdur. Tələsmə, bir dəqiqə sil. Sil birbaşa transition yaz. Bas transition yaz. Yaz ora zamanı, neçə saniyə? 0.1 olsun. S-i də yapışdır da yanına. S-anı bəs, Ha. S-anı saniyə, düzdür mü? Es. Nəyə tətbiq Sonra. olunsun? Hatır ne yapalım? Background color'a tətbiq olunmasını Ha ha istəmirsən. ha. Yaz da. Böyle Kopyala background aşağıdan at color. orada. Ne insan kopyala aşağıdan at orada. Eline yazacağı var. Yapıştır onu. Background İşleyir mi görüm? color. Söz Yok. kifayetti. İhtiyacı yoxdur. Kifayetti iki dənə. Bu kadar zaman ərzində bu kadar müddətə bu obyektə tətbiq eləsin. Get yoxla görə. İşləyir mi? O bir dakika bunu değiştireyim. Bilim işliyor ya yok. Ha. Okey. Tamam. Bir de ne? Kursorun pointer olmalı. Da düzdü mü? Yazdı ora. Kursor pointer. Bende. Oraya yazılır yoksa üzerine Bakıyorum. gelende kursor pointer olmalı. Ha, üzerine gel de hover Tabii ki de. kursor pointer. Pointer'da bir Control. sende nerede? El işaresi El çıxalı. işareti. Hala. Bunu düzeltti. Bir de. Bunun hansının üzerine gelirəmsə aşağısında kölgəsi çıxmalıdır. Düzdü mü? Bəli, Necə kölgə. eləyirdik? Bəli. Aşağıya çıxanda, qoyanda kölgəsi çıxmalıdır. Harada qoyurdu onu? Yine hover'in içine koyduk Bəli. Nə qoyurdun? hover'in içine. Hover'in içine koyduk. Ne? Box shadow. Shadow kölgesi boxa da. Box'a Şabo shadow. Ha. bildim ha. Ne kadar? Neçten değer alır? Üç tane ümmi elə bil ki sağdan aşağı var. Yaz. Ne Neçe bilir? piksel? Sağdan neçe piksel? Deməli bu sabıda sağ istiqaməti yəndi. Yani. Ha, sağdan 5 10 piksel olsun. 10 piksel çox olacaq da. 3 piksel falan verilir adeten. Piksel. Yukarıdan Yine hamsun üst ver. pikseliydi. Bulanıklığı ne kadar olsun? 3 pikseli. Ve ne kadar Bulanıklıkta 5'e mesafeye kimi. yayılsın? 5'e kimi yaysın da hele. Yaz. 3 pikseli. Ve 5'e Bunun kimi dedin, arkasıyla 3 yazın. yazdın. 5'e kimi dedin. Bana birincisi x oku üzere mesafe. İkincisi y oku üzere mesafe. Bulanıklık, yayılma mesafesi, rengi. İndi yazacağın rengidir. Aydın da mı? 5 Aha, tane değer yayma. alır. 5. Mən başka bir hesaplamıştım. Ha. Saf hesaplamışsan ne? Buna da mən buna da yazar. Red. Ne renk de olsun. Red böyle Kırmızı bir olsun. olsun. Tamam. Get görel Tamam. işleyir mi? Okey mi? Ha. İşledi. Ha. Tamam. İndi gedek neyini yay? İndi. Get bu elementlerin biraz da sayını artır. Item'lar 4 tane 5 tane item koy ekrana. Şeyden HTML'den Aha, item'ları kopyalayırsan düzdü mü? item aldım. Item'lardan Ha. Buradan div'den başlıyor bu div'e kim? aradın. Hı, kopyala yapıştır alt alta. Dört tane. Çok koy. 10 tane koy la. 100 tane koy. Neçi tane sen koy. Kifayetti bence. Tamam. İndi bunlar alt alta düşüb. Düzdü mü? Yani İndi necə bunu eləyərsən bunlar yan bayan display olsun. inline block, Ondan display sağa gel belə eləyək. Item'a float left ver. block. Fotolar item'a load left control. Yanmayan düştüler mi? Ne hiç atmır? Bunların arasındaki mesafe hardasa 10 Bəli. verilmeli. Mən olsam her taraftan neçə Her taraftan piksel? 10.
ən az kölgənin iki misli qədər verməyini tövsiyə Hada olunur. elə bir 5-dirsə, 5'di, bəli. 10, 10. Bəli, get. Hər tərəfdə nə verirsən? Item'a verək. Mərcim. 10 piksel. Yəni Kontrol hər S. tərəfdən 10 piksel. Amma neçə piksel oldu ümumi? Bir dənə 10 dənə. Yox, tələsmə. Ümumi hesabla neçə piksel oldu? Əsər mesela. 10, 10 dedin, okeydir. Mən onunla bir Bəli. şey demirəm. Amma bak, bunların ikisinin arasında neçə piksel məsafə var? Bunların ikisinin arasında... Deməli, bir tərəfdən 3, bir tərəf 7. Xeyr, niyə 3 7 ki? Buna da 10 veribsən, buna da 10 veribsən. Bunların ikisinin arasında indi 20 piksel məsafə var. Niyə 10 Hə, piksel? ikisinə də itemin hamısına verilib də. Hə. Bəli, indi 10 piksel aralarında 10 piksel məsafənin olmasını istəsən sən nə 5. etməlisən? Bəli. Hər birinə 5 verməlisən. İndi 20 piksel verib. Sən də elə bir. Anlaya bildin mi? Bəli. Gördün? Okey. İndi nə inə? İndi gedə indi ekranda daha ekran deyil demişdir. Deməli refresh elə səhifəni. İndi qaldı bizim nəyimiz? Deməli biz itemlarımızı yerləşdirdik. Gevden 10 dakika fasile vere, 10 dakika sonra gelip tab menüyü düzeldik, tamam mı? Oldu. Oldu. Deməli, harada kaldık biz? Axırın səfər dedi ki, elementleri düzeltti, küçük bir element kalıp. Onu axırda deyəcəm. Deməli, gəlin neyiniyə? İlk olarak, indi tab menüyünü, yəni navigatoru aç. Çıxart, yəni navigatoru. Yani display inline olmaqdan çıxart. Display daha doğrusu nan olmaqdan çıxart. Bəli. Sil onu. İndi buna width ver, height ver. Buna faizlə verim də. Faizlə xeyr. Piksellə verir. 300 piksel, hündürlüyü 100 VH. Yox, bunu birinci nəzik edib, sonra böyüdürük. Yox, sən verin, mən dediyimi elə. Məsələ odur da, ona o formada getmir də problem. Problem arasındadır. Bir də indi, bu sağ tərəfdəki şey var, ekranım var, sağ tərəfdəki. Bəli. Chrome'da, Chrome'u da kiçilt, biz tam görəşdik ekranı. Chrome'u ekranın sağına yığ ki görə biləydə etdiyin hər dəyişikliyi. Tamam, başqa şeyə baxdım, yox. İndi nəyinə? Position absolute verirsən, position fixed. İlk olaraq position fixed verirsən, background color ver, bəli. Hər hansı bir background, əla. Position fixed ver, yapışqanda, yapışıb qalacaq sağda. Okey. Tamam. İndi bax, yuxarıdan yani top 0, left 0. Yaz. Top 0, left 0. Position fixed, top 0. Buraya da bu formada. Bəli, bəli. Unutmuşsan sən bunu. Sıfır. Positionları biz keçəndə dedi ya, left var, top var, bottom var, right var. Topla nəyi? Ba, bu necə olmalıdır? Sola yapışmalıdır, düzdür mü? Yani top left'dan ne olmalıdır? 0 piksel mesafe. Bir de hara yapışmalıdır? Yuxarıda, düzdür mü? Yani ne? Right top'dan ne olmalıdır? 0. Aydın mı? Yapıştı mı ekranı? Evet. Okey. İndi ne inəcək? Etməli olduğumuz iş nədir? Buna başlanğıc olaraq bu position z-index 1 ver. Bu arada z-index 1 ver. Tamam. Və nə edirsən? Yazırsan ki left mənfi 300 piksel. Left, bax, 300 piksel deyil bu. Mənfi 300 piksel. Nə olacaq gör? Getdi, düzdür mü? Bu arada onu mənfi 290 elə, tam birinci anlamağın üçün. Mənfi 290 elə onu. 10 pikseli buradadır, düzdür mü? Görürsən? Aynen. İndi birazdan indi 10 da yoxa çıxardacaq. Ne inirsən? Mənfi 290 elədin, 10 pikseli gəldi düşdü aşağı, düzdür? Və indi yaz bura. Navigatorun üzərinə hover olanda, ged oraya yaz. Navigatorun üzərinə hover olanda. Hover olanda. Yazırsan left 0 piksel.
Left 0 piksel. İndicət gör işləyirmi? İşləyir. Düzdür mü? Okey. İndi Yani. ora ne yazsan? Trans. Ha, şey baktım. Delaya ihtiyacı yok. Dela bayağıkçı kimi. Birden bir formada yaz da. Transition yaz. Birbaşa transition yaz. İki nokta koy. İki saniye left. Neye tətbiq olunsun? Left'e yaz ora left. Hı. Gör işləyir mi? İşləyir. Düzdür mü? Okey. Ha. Düş aşağı hələ. Düş. Tamam. İndi neyinə? Get başlanğıcda left 290'ı sil oradan. Bunu. Bəli. Komment al. Qo açıq olsun. İndi gedək onun içərisindəki yaddaşa ver də və yaddaşa vermədin. İndi gedək indi onun üzərindəki nələri düzəldəcəksən? UL-ləri düzəldəcəksən də. Buyur. Yüeller. Bəli. Necə düzəldirdin? Ha, deməli keçdik UL. Ha. İlk olarak yazırsan Bunların şeyler farklıdır. Bunu istəyirsiniz buradan yazın. HTML'den Neyine var? UL'leri bölüm klas verim. Çünkü şekillerin başka Tələsmə, hələ UL'leri. tələsmə. Şəkillərdən əlavə hanı olan ikonları? İkonların qaytar yerinə. Gə ikonların birinci görsənən hala sal. Necə eləyəcəksən? Yazırdıq nə? UL'ə nə deyirdik? UL'e Deyirdik deyirdik. style position. List Tree position da, düzdür mü? Ne yazırdı? Reposition. Bu hansı Bence değerler alırdı? buna bence non Hayır. Inside yoksa yazmalıyız. outside olmalıdır. Insight yazmalıyız. Yaz. Yaddaşa ver. Geldi mi? Elementler geldi yora. Gel. Tamam. Bayrağı. İndi li'ler var ya li'ler. Li'leri biraz ekrandan sağa sürüştürmek lazım da. Düzdü mü? Ne verirsen ora? Bəli. Padding verim de. Hayır. Margin vermeyin. Ver. Margin neçə verim? 5. Margin left. Margin left. Ne kadar? Ver 10 piksel. Niye qorxu sanki? Ver 10 piksel. Düzgün On yaz piksel ama. toptan da verir. Ama düzgün yaz. Bir şeyleri yanlış yazdın. İşlədi. Əla. Bir de Aha. yukarıdan da ver de bunlara. Mercin Mersin ne? top verim. Top Ver. verim. Böyle. Əla. İndi ne yiyeceksin? İndi etmeli olduğun işler. İndi şekil vermeliyiz. Buyur. Buyur. Bunlara İlk ayrı eyni olarak şekil bir verim. dana ilk olarak bunların neyi yoxa çıxartmalısan? O noktanı. Bəli, bura ne yazısan? Bundan yazaq da. Yox, list style, list style'ını eləyirsən. Position'ı yox. Yazsan list style, birinci yuxarıda eləyirsən onu. Onu yuxarıdan eləyirsən. Birinci list style'ını eləyirsən, sonra position verirsən. Aydın mı? List style'ın. Yoxa çıxdı mı? Evet. Əla. İndi ne inirsən? Gəlirsən, aşağıda klaslar yaradırsan. Bir dənə home klası yaradırsan, bir dənə profile klası yaradırsan. Get. Düzdür mü? Hərəsinin özünə məxsus klası olur da. Düzdür. Buna nə Ha. deyəcəksən? Hı-hı. Ne yazırsan? Demek buna şekil vermeliyiz de. Necə verəcəksən? Şekil de veririk. Email. List style image. Hı. Yani bu home'du. İşine gelmem. Gelmesi için birinci o home'u oraya Adam aparıp koşmalısan axı. Koşursan mı? yok, ha, koşmamışım. Demel istemelden gidiyor. Ora mı? Oradaydı. Bu yerin takım, ha, Tamam. profil ana sayfa, ha.
Ana səhifəyə class home. Burada veririk class profil. Ctrl S. Bu hazır. O hazır. Hələ tam hazır deyil, amma hazır. Tamam. Veri nokta nokta slash image admin. Bu da hazır qismən, düzdür mü? İndi getirək elə. Bir dənə UL-in içərisindəki li-lər var. UL-in içərisindəki li-lər. Onlara background color ver, gör nə düşüb ora. Necə düşüb? UL-in içindəki li-lərə. Bəli. Yazılar düz mərkəzə çıxmalıdır, düzdür mü? Belə gördüm, mənim bunu anlaya bilmirəm. Axı, bu nə, nə bilim nədir burada? Hə, yazı, hə. Tamam. İndi bir şey deyim. Səncə bu, niyə bu formadadır? Niyə yaz aşağıya düşüb? Bəlkə belə bir şey eləyəsən. UL-ə deyəsən ki, UL-ə deyəsən ki, bu kimi şeyləri anlamayan da ilk olaraq səhifəni böyüdüb inspekt eləyirsən. İnspekt elə, böyüt səhifəni inspekt elə. Bunu? Bunu necə inspekt eləyəcəksən? Hə, İnspekt eləyirsən. Onu normal bir versiyaya keçirdi ilk olaraq. Mobil görünüşü bağla. Hardan bağlayırlar? Bax, bunun üstünə vurursan, mobil görünüş bağlanır. Bax, bunun üstünə. Xeyr. Mən demədim sənə xeyr. Tamam. Bunun üstünə vur. Gətir bunu seç. Seç buranı. Gör elə bunun nəyi çatmır. Okey, vur ora. Vur üstünə. Tamam. Görək nəyi çatmır. Bax bura. Yəni, bax, buralara başlayırsan analiz eləmə. Bax, buraları. O buraları başlayırsan analiz eləmə. Gör bunun nəyi var, nəyi yoxdur. Yavaş yavaş düş analiz elə. Oradan elə bilirlər. Bax, buradan analiz eləyirlər. Style. Baba, style-ın altın. Bax, buraları analiz eləyirlər. Gör orada nədir? Sənə mane olan nədir? Anlaya bildin? Cəb elə eləyək. Heddinglə mərdinə 0 verilib, o da yoxsa? O deyil, onu zaten söyledi, yuxarıda versin. Biraz aşağıya çək, scrollu görəcəksən. Bak, display list item deyə bir display verilib. Məncə onunla da ola bilər. Gedin də neynə? Display'in dəyiş onun, elə nə? Bir dənə bak, bunun üstündən buradan bağla bunu. Bunun üstünə bir dənə klik elə, bak, bunun üstünə bir dənə klik elə, gör elə də... Gör, mən haran işarələdim. List item yazıblar abi. Well, oram biz onun üstünde 10 tane içerisini değişmeye çalış. Ha, bunu ne yazın bura? Klik elə, blok elə hələ onu. Yok, burada blok yoktu. Birinci üstüne klik elə 2 dəfə. O ba yok, bunlar bu, da gəlir, bu iş bildim de başa düştüm. Bak, bu property'sidir. Bu isə onun qiymətidir. Bunun üstüne klik eləyib değişmeye çalış hələ. 2 dəfə klik elə. Dəyişmək olmuyor? Yok yok. Tamam, onu da ged o birisi tərəfdən dəyiş. Problem deyil. Ged onu da o birisi tərəfdən dəyiş. Display yaz ora blok. Nəyə verməlisən? Nəyə verməlisən? Bunu nə vermişəm? Ya nəyə verməlisən o display bloku? Hansı niyə verməliyəm də? Tamam da ged verdi. Display. Ne verirsen? Blok dedi ya. List item. Zaten o list item'dı da onu blok elə ki görək necə özünü aparır. Yaddaşa ver görək özünü necə aparır. Aha, şəkillər itdi, düzdür mü? Tamam, qaytar yerinə. Display'inə deməli onu da əldə emirik. Düzəldəcək, narahat olma. Display'inlə deməli işimiz yoxdur, düzdür mü? İndi ekranı böl iki yerə. Sol tərəf, sağ tərəf teması da bayaq kimi. İnspekti bağla, ekranı böl iki yerə. İnspekti də bağla, ehtiyacımız yoxdur. İndi neynə?
Blok elədin yaddaşa ver də. Bloku sildin yaddaşa ver də. İndi ikinci tələsmə. İkinci elementi ikinci səfər. Ekranın belə deyə yazını mərkəzə gətirən ikinci elementimiz hansıydı? Line height, düzdür mü? Bunu onda line height verməyə çalış. Bir-bir bunların hər birini tutmağa çalışsan ki, kalkulyatorla yox. Line height nə qədər? Məsələn 50 piksel. Gör, dəyişir mi? Bax, bu qalxır yazı yuxarıya. Yazı yuxarıya qalxır, amma burada qalxır. Düzdür mü? Doğrudur. İndi nə edirsən? Onda deməli bundan da qaynaqlanmır. Silirsən, yazsan vertical align. Sil onu. Yaz vertical align. Yəni hündürlük üzrə align. Vertical align. Tamam, bu dəyərləri yoxla hələ. Birinci base vertical align. Bax, gözlə bir dəqiqə. Text align nə edir? Üfüqi xətt üzrə soldan sağa, sağdan sola mərkəzi sıxmır. Vertical align da şaqulu xətt üzrə. Yəni yuxarıdan aşağı, aşağıdan yuxarıya sıxır. Aydındırmı? İndi bunun tamam. Özünün dəyərləri var. Bax, control space vur, dəyərləri var. O dəyərləri yoxla. Bax, birinci baseline. Məsəl üçün, bax, bunu yoxla. Dəyişdi mi? Xeyr, get digərini yoxla. Bunlardan biri dəyişəcək. Tamam, vertical align da bu belə deyək də, bu dərsimizdə öyrənmiş olduq. Biz neynədik? Align, vertical align dedi ki, tablolarda işe yarayır. Burada işe yaramadığı için biz ne edirik? List style position inside, outside elədik. Düzdü mü? Və ne edirik indi? Gəldi, deməli, padding, daha doğrusu margin left, margin left'i 10 piksel yox. 10 pikseli buradan sil. Sil 10 pikseli buradan. Deməli, margin left'i biz elədik 22 piksel. 22 piksel də nədir? Icon'ın öz ölçüsü. Və biraz da aralanmasını istəyirəmsə, icon'ın öz ölçüsü qədər oldu yaxı, düzdür mü? Və biraz da aralanmasını istəyirəmsə soldan, gətirirəm ora nə deyirəm? Margin left icon'ın ölçüsündə silirəm. Oradan sil icon'ın ölçüsün. Daha doğrusu icon'ın ölçüsündə üzərinə gəlirəm də. Yəni 22 plus 10. Neçə elir? 32 pikseldə. Margin left artıq 32 piksel olur da. Bayaqlar 10 piksel olmasını istəməmişdim soldan məsafənin. Səsim gəlir. Bax, inside olanda, bax, dinlə mən. Inside olanda bunlar ikisi də bir dənə listin içindeydi. Düzdür mü? Ona görə li-yə nə verirdinsə, icon'ı da sürüşdürürdü sağa doğru. Başa düşdün mü? Aydındır. Bəli. Bax, necə idi? Bir dənə izah eləyək. Bax, list buradaydı. Düzdür mü? Doğrudur. Bəli. Margin left-i də sıfırdı. Inside verəndə icon'da gəlib listin içərisinə düşürdü. Yazı da listin içinə düşürdü. Və biz listi sürüşdürəndə sağa doğru nə olurdu? Listi sağa doğru sürüşdürəndə icon'da sürüşürdü. Də, düzdür. Bəli. İndi mən nə edirəm? Outside vermişəm axı, düzdür mü? Inside-ı komenti almışam deyə olub bu formada, düzdür mü? Bax, icon ayrılıb listdən, doğrudur mu? Doğrudur, bax, bura bax, görsən, ayrılıb. İndi mən li-yə mərcim verəndə, li-yə mərcim verəndə, bu icon gəlmir axı li ilə birlikdə, düzdür mü? Doğrudur. Deməli, mən li-yə mərcim verəndə artıq bunun ölçüsünü də nəzərə almalıyam. Anladın mı? Anladım. Deməli, şəkilin ölçüsü option-ə qədər idi? 32. 22 piksel. Niyə 32? Bəyə 22 eləmədi. 22 plus 10 demişsiniz. 22 plus 10 da hardan gəlir? Mən 10 deyirəm. Da 10-da ki, bunu soldan sağa sürüşdürmək istədiyim məsafədir də. Bəli. Anlamadın? Anlamadın. Bunu al komentə. Bunu al komentə. İzah eləməyim. Bunu al komentə. Bunu çıxart komentdən. Bunu çıxart komentdən. Bu inside-ı da komentə al. Komentdən çıxardı inside-ı da. Nə baş verdi gör? Gördün, bax 10 piksel məsafəni gördün burada? Harba. İndi bu 10 piksel məsafə, bu icon-ı çölə çıxardanda 10 piksel məsafə buradan düşmüş olmur. Bax, belə düşmüş olmur. Icon-da yarısı qalı ekranın o birisi tərəfində yaxı. Doğrudur. Elə deyil ki... Tamam, onun yarısı o bir tərəfdən qaldı. Onun yarısı yoxa, şəkilin yarısı. Bax, şəkili mən bundan söylə çıxardanda şəkilin yarısı qalır arxa tərəfdə. Doğrudur mu?
Bəli. Şəkilin yarısı arxa tərəfdə qaldığına görə şəkil qədər birinci mərcin leftə sürüşdürmək lazımdır ki, şəkilin bu burada qalan yarısı gəlsin düz bura düşsün. Doğrudur mu? Bəli. Anladın? Sonra bir 10 Bəli. pikseldə əlavə vermək lazımdır ki, şəkil buradan ayrılsın. Anladın mı? Bəli. Anladın? Onda deməli nə edirik? 22 şəkilin öz ölçüsüdür. Mərcin leftdən də 10 vermək istəmirik. 22 plus 10 neçə piksel? 32 piksel. Aydındır mı? 32. Onda deməli nə edirik? Əgər mən inside olmaqdan, yəni bunu outside eləsəm, yəni 22-ni 32 buranı komment alsam və buranı komment alsam, mərcin left olaraq nə verməliyəm? 32 piksel verməliyəm. Sadə riyaziyyatdır da, adi riyaziyyatdır. Anladın mı? Tamam. Yaddaşa ver, düzəliş elə onda. Neynəməlisən indi? İndi o şəkillərini də görsənməsi üçün neynəməlisən? Sil oranı. Heç bu mərcin lefti sil buradan. Buradan sil. Burada lazım deyil. Yuxarıda niyə komment alsan? Buradan sil, yuxarıda düzəliş elə. Aşağıdan sil, yuxarıda. Aşağıdan buradan sil, təmiz sil. Sildin mi? Sildi orada. Silmədin ha. Ki, indi yuxarıda da elə düzəliş elə ki, o gəlsin şəkillərdir. Şəkil tam ekranda çıxsın, həm də məsafəsi qalsın kənardan. Necə eləyəcəksin? Deməli. Bax, hesablama görsən, hələ də anlamamışsan. Bir dəqiqə, hələ də anlamamışsan. 30. Gör niyə? Bax, 22 bunun özü. Düzdür mü? Şəkilin özü. Bəli. Düzdür. Neçə piksel sağa gəlməsin insan? 10 pikseldə sağa 10 gəlməsin piksel sən? 32. 32. Amma 10 piksel sağa gəlmir ki, səbəbin deyək. Niyə 10 piksel sağa gəlmir? Çünki 5 pikseldə bir burada məsafə var. Anladın mı? Bəli. Onda deməli bunu 32 yox, artıq 40 qoymalısan. Çünki 5 pikseldə bunlar arasında məsafə var axı. Başa düşdün mü? Bəli. Anladın? Tamam, belə. İndi nə etməlisən? İndi mən istəyirəm ki, linin üzərinə gələndə linin arxa fonu nə olsun, dəyişsin. Ya da ki, linin arxa fonu dəyişməsin. Linin arxa fonlarını vəbşə sil. Bu qırmızını oradan sil. Mən istəyirəm ki, linin üzərinə gələndə linin rəngi dəyişsin və üzərinə gəldiyim yazında altından xətt çəksin. Kursorda pointer olsun. Axı bu axı linkdir. Üzərinə gələndə klik eləmək olacaq. Axı düzdür mü bunlara? Bəli. Mən istəyirəm rəngi dəyişsin, pointer olsun. Yəni bunu link formasına sal da. Anladın mı? Mhm. Mən istəyirəm aşağısından bir dənə xətt çəkilsin. Kursor. Deməli rəngi. Aha. Rənglərinə təkcə color verilir də. Bəli. Yəni tekstin Color rənginə. olsun. Red. Mhm. Sonra nə dediniz? Necə olur? Linklərdə necə olur? Bir dənə kursor pointer olmur, əl işarəsi çıxmır. Bəli, bəli, bəli. Bəl. Yaz. Kursor pointer. Sonra necə olur? Sonra da aşağıdan xətt çəkilməsini istəyirik. Aşağıdan xətt çəkilməsi üçün də nə yazırdın? Hı? Text decoration. Onları demişəm axı qeydə al özündə. Text decoration, text decoration-ın 3 dənə dəyəri var. Birincisi rəngin ölçüsü. Birinci rəng, birinci xəttin Aha. ölçüsü. Buyur. Neçə ölçü, neçə piksel olsun? 32 piksel. Yaz. Boşluq qoyursan ikinci nə? İkinci stili. Necə olsun? Düz xətt mi olsun, nöqtəli mi olsun, yoxsa iki xətt mi olsun? Daş şəkli olsun. Düz xəttdə daş. Düz xətt daş şəklidir. Düz xətt soliddir. Soliddir düz solid. Xətt. Sonra bir Solid, də rəng olur. Sonra da rəngi. Ged elə yoxla. İşləyirmi? Hanı bəs onun text decoration-ı? Text decoration-ı düzgün qoymadın nə isə. Pointer gəlir. Yox, qaytar redi. Oraya düz işləyir. Text decoration işləmir. Oraya yaz text decoration line underline. Yazaq underline. Hardan altından mı xətsin? Üstündən. Yox, oraya yaz da boşluq underline. Nə ehtiyac var əlavə yazmağa? Boşluq underline.
Aşağıdan da yani. Bax görək elə. Tamam mı? Tipi, hardan çəkməsin Tamam. deməmişdim. Positioning, yəni hansı ölçüdən çəkməsin deməmişdim. Aydın oldu mu? Ben. Tamam. Belə. Və bunların da indi istəsən başqa xüsusiyyətləri də məncə verə bilərsən. Düzdür mü? İndi qaytar o menyunu normal vəziyyətinə. Menyunu elə elə ki, açılan menyu olsun da. Necə eləyəcəksin? Hı-hı. İşləyirmi? Onu oradan 90 qoyubsan, məncə da mən olsam 90 qoy. Bu arada kursorda pointer eləməlisən də. Yoxsa yox. Burada pointer. Pointer. Okey, düzdür. Belə, nəsə sual var mı? Hayır. Tamam, indi ev tapşırığın hansı qaldı? Ev tapşırığı. Ha, dördüncünün yarısı qalıbdı. Yarısı ne deyin? Yox. Olar ki, yoxdur. İkini, üçü ve dördü bir de buradaki dediğimiz qaydalarla gözden keçir. Divləri düzgün qoy. Gəl mən sənə bölüm. Aç proyekti bölüm sənə. Aç həmin verdiğim proyekti. Bölüm o formada yaz. Deliyək bunu. Bir dəqiqə. Bir de səndən bir yerdə bölək. Bunu bir dəfə göstərdi. Yama rekorda Ha, bunu düşmədi. Yoxsa yox. screen Ha. Ya bir daha mən də göstərim ki tam olaraq anlayasan deyə. Qırmızı ilə. Deməli nədir? Logo. Düzdür mü? Divin içərisində. Navigator. Düzdür mü? Sonra header var. Tamam. Sonra umumi bir dənə section. Section'ın sağ tərəfində aside. Aside'ın sağ tərəfində bir dənə də section ya da div. Aşağıda da bir dənə footer. Okey mi? Sonra burada bir ədəd div. Divin içərisində logo. Logodan sağ tərəfdə də navigator. Sonra bir dənə header var. Sonra bir dənə formun içərisində text area. Sonra bir dənə ümumi section. Section içərisində də boxlar. Divdə. Düzdür mü? Və aşağıda bir dənə də footer. Tamam mı? Sonra burada nədir? Yenə nə? Logonun olduğu hissə div. Ümumi bir dənə div. Ümumi divin sağ tərəfində navigator. Sonra header var. Sonra section var. Tamam mı? Aşağıda da yenə footer. Okey? Sonra burada yenə də logo, div. Divin içərisində sağ, sol tərəfdə logo, sağ tərəfdə navigator. Ümumi bir dənə section var. İçərisində itemlar. Tamam mı? Sonra aşağıda bir dənə də section. Bunun da içərisində itemlar. Boxlar daha doğrusu. Və bir dənə də footer. Aydın oldu mu? Sual var nəsə? Evet. Tamam. Belə. Düzəltdikdən sonra göndər GitHub'a. Oldu? Oldu. Tamam. Deməli, əgər sual yoxdursa yekunlaşdıraq. Gələn dəfəyə qədər də hamısını. Bu dörd dənənin dördünü də səndən təhvil alacağım. Oldu mu? Tamam. Çünki bu dörd Evet, model, deməli. dört model. Tamam. Bütün demək olar ki, web proqramlaşdırmada uyğun gəlir. Bütün dizaynlara uyğun gəlir. 70-80% saytlar bu modellə gedir. Aydın oldu mu? Yani. Tamam. Belə. Bunu uje sən göz yumulu qurmalısan. Bunları flex və grid'i keçəndən sonra bunu bir də onlarla işləyəcəksən. Flex və grid'lə. Tamam? Yani. Sualı yoxdursa yekunlaşdıraq. Evet, yok. Oldu. Hələlik uğurlar. Oldu, sağ ol. Sağ ol.